Avtomobil qəzasında nəvəsini itirən şairə Cığatel İsa qızı açıqlama verib. Məlumatı keçməmişdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. O, oğlunun vəziyyəti ilə bağlı kanalımıza danışıb. Öldüm, balam lay-lay. Nəvəmin birini itirdim, oğlum da əməliyyat olunacaq. Qırğı sınığı var deyə o bildirib. Qeyd edək ki, hadisə Ələt Astara magistralının 38-ci kilometrliyində qeydə alınıb. Nissan və Opel markalı minik avtomobillərin toqquşması nəticəsində sürücülərdən Ağstafa sakini 87-ci il təvəllüdlü Qasım Ayaz Camaloğlu ağır xəsarətlər alaraq Şirvan Mərkəzi Xəstəxanasına yerləşdirilib. Sürücünün oğlu 2014-cü il təvəllüdlü Qasımov Süleyman Ayazoğlu hadisə yerində ölüb. Qəzada Ayaz Qasımovun azyaşlı qızı Cığatel'də xəsarət alıb. Ayaz Qasımovun vəziyyəti ağır olduğu üçün Bakıya xəstəxanalardan birinə yola salınıb. Və sonda kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.